Bir, konveksiya. Tez qızdırma, elektron display, elektron idarə etmə. 3 qat şüşə qapı, timer rejimi, hamısı bir arada, əlbəttə ki, hansı sobasında. Mən isə Daşqın, Galaxy.az saytının eksperti. Hansa markasının bişirmə sobaları çox sevilir. Onlar sanki mətbəxdə bütün bişirmə proseslərini görməyə can atır. Gördüyünüz bu elektrik sobası müasir dizayna, ergonomik idarə etməyə malikdir. Yaraşıqlı metalik korpus olduğuna görə bütün növ interiyerə gözəllik qatacaq. Qapının şüşəsi 3 qatdır və buna görə də sobanın korpus və tutacağı qətiyyən qızmır. Əllərinizin yanmasından qorxmayın. Kifayət qədər təhlükəsizdir. Belə ki, kəskin qızma zamanı və yaxud da ki, qəza şəraitində soba avtomatik olaraq sönür və sizin təhlükəsizliyinizi təmin edir. Əla daxili işıqlandırma isə bişirmə prosesini izləməkdən zövq almağa cəlb edir. Sizə lazım olan rejim və temperaturu asan idarə etmə vasitəsi ilə displeydə bütün prosesləri görməklə tənzimləyə bilərsiniz. Grill daxil olmaqla istənilən növ dadlı yeməkləri hazırlamaq sizin üçün sevimli bir məşğuliyyətə çevriləcək. Siz hətta tez donatma prosesində yerinə yetirə bilərsiniz. Bu populyar sobanın daxili həcmi 58 litrdir. Gördüyünüz ventilator isə daxildəki temperaturun bərabər paylanmasını və qidanın bərabər dadlı bişməsini təmin etmək üçündür. Sobanın daxili emalı asan təmizlənən materialdan olub, dəsmal ilə rahat təmizlənə bilir. Əla seçimdir, elə deyilmi? İstənilən növ mətbəx interiyerinə uyğunlaşa biləcək Hanzanın bu modeli uzun illər sizlərə xidmət göstərəcəkdir. Siz alın, biz çatdıraq. İnanın ki, razı qalacaqsınız.